Pirvarit Dilbazi Poeziya Məclisi təqdim edir. Şəhid Orxan Bəxtiyaroğlu Quliyevin əziz xatirəsinə dərin ehtiramla. Orxan Quliyev 25 iyul 1997-ci ildə Beyləqam bölgəsinin Aşıqalılar kəndində Bəxtiyar Quliyevin ailəsində dünyaya göz açmışdır. 2003-2014-cü illərdə kənd məktəbində təhsil almışdır. Subay idi. Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuzun qalib gəldiyi 44 günlük vətən müharibəsinin qəhrəman oğullarından biri də qəhrəman oğlumuz, şəhid balamız Orxan Quliyevdir. Orxan Quliyev vətən müharibəsində könüllü atıcı olaraq iştirak etmişdir. Cəbrailin, Xocavəndin və Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuşdur. Orxan Quliyev 14 oktyabr 2020-ci ildə Füzuli rayonu istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olmuşdur. Doğulduğu Beyləqam bölgəsində dəfn olunmuşdur. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə yetirdiyinə, düşmənin əsas qruplaşmalarının məhv edilməsi ilə qoşunların döyüş qabiliyyətinin qorunub saxlanmasında fərqləndiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Orxan Quliyev ölümündən sonra vətən uğrunda cəsur döyüşçü, Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə medalları ilə təltif edilmişdi. Ruhun şad olsun şəhidim. Şəhid Orxan Quliyevin 25 iyul tarixində doğulduğu Beyləqam bölgəsinin Aşıqalılar kəndində cənnətdəki ad günü qeyd olunacaqdır. Çevrildin vətən daşına, döndün bir cənnət quşuna, yazdı səni yaddaşına illər mənim şəhid balam. Ağı dedim, ağlım şaşdı, göz yaşıma qan qarışdı, sənsiz necə çiçək açdı, tellər mənim şəhid balam. Adın uca dayanıbdı, bayrağına boyanıbdı, dərgahına uzanıbdı, əllər mənim şəhid balam. Güllü, dərdin çox dərində, gizlənibdi ürəyində, göllənibdi gözlərində, köllər mənim şəhid balam. Bəli, şəhid Orxan Quliyev subay idi. Anası deyir ki, yaman darıxmışam. Yaman darıxmışam oğul sənin üçün. Gecə də, gündüz də qıy eləyirəm. Sənsiz aylarımı, sənsiz günümü gündə neçə kərə say eləyirəm. Ay oğul, ay oğul toyunu çaldırıb sənin bütün şəhidlərə hay eləyirəm. Mən səni dünyaya gətirdim oğul. Dedim ki, torpağa pay eləyirəm. Bir gözüm ağlayır, bir gözüm gülür. Gözümün yaşını çay eyləyirəm, sənlə qürurlanıb susuram oğul. Sən mələklərə tay eyləyirəm, sən mələklərə tay eyləyirəm. Şəhid balam, gedəndə anacan dönərəm dedin. Bəs indi de hara gedirsən oğul? Mən sənin toyunu hazırlaşıram, sən köçüb nəzərə gedirsən oğul. Yolunu gözlədim, xəbərin gəldi. Bir günün içində qəddim əyildi, dünyadan gedəcək vaxtın deyildi, qəlbə vurub yara gedirsən oğul. Bulutlu gecədə batan aymısan, ananın gözünü yaşlı qoymusan. Söylə, söylə sevgilinə necə qıymısan, qeydirmisən qara,
gedirsən oğul. Dərdimin dehar da gəzim çarasın. Təbiblər yaramı gəlsin sarısın. Ölümü sən demərə, ölümü sən demərəm dilim qurusun. Şəhidsən Gülzara gedirsən oğul. Şəhidsən Gülzara gedirsən oğul. Ordumuz zəfər çaldı. Nahaq qana qan aldı, al bayrağın ucaldı. Rahat yat, balam laylay. Rahat yat, balam laylay. Qanın yerdə qalmadı. Bil qanına qan aldı. Yenilməz ordun sənin bir cana, min can aldı. Qaytardız Qarabağı. Güldü vətən torpağı, şəhidlər ölmür balam. Şəhid zəfər bayrağı, şəhid vətən torpağı. Rəhmət sizə, ey yiğitlər.